Of. Sabah imtihandı. Hazırlaş mı zaman? Bəli ata, hazırlaşmışam. Yalan danışma. Hazırlaşmamışsan. Hazırlaşsaydın 2 dəfə bu imtihandan kəsilməzdin. Ata, neyini mi? Tarix sualları çox çətindir. Çətin zat deyil. Hani oxu görüm nəyə çətindir. Oxuyum da. Birinci sual. Uzun Həsənin boyu neçə santimetreden ibarət idi? Ha, bu sualı məndən yox, Uzun Həsənin özündən soruşmaq lazımdır. Yaxşı, boş-boş danışma. Mənə qulaq as. Bu əlimdəki telefonu görürsən, bu telefonu təzə kəşf eləmişəm. Ata, telefon 1876'da kəşf olunub axı. Ağıllısan sən. Elə ağıllısan ged imtahanı ver. Mən də bilirəm 1876'da olub. Bu telefon elə belə telefon deyil. Bu telefonla keçmişdə yaşayan adamlarla danışmaq olur. Bu telefon sənə imtihanı verməyə kömək edəcək. Başa düşmədim. Necə kömək eləyəcək ki? Biraz baş bir işlət də. Bayaq demədin, o sualı Uzun Həsənin özündən soruşmaq lazımdır. Bu telefonla zəng eləyəcəksin Uzun Həsənin özünə, sualı özündən soruşacaqsan. Ata, sağ ol, sən bir dahisən. Tarix bu yaxşılığı unutmayacaq. Yaxşı, boş söhbətləri bırax, sözümü tut. Deməli sabah bu telefonu gizlin aparsan imtahana. Telefon yaddaşında bütün tarixi adamların nömrələri var. Hər imtahan bir bəhanə deyirsən, ay suallar çətindir, nə bilim nə. Görün bu dəfə nə deyəcəksən. Uşaqlar, imtihan başladı. Başlayın suallarınızı yazmağa. Ya Allah, başlayaq. Birinci sual. Şah İsmail Xətai hakimiyyətə neçənci ildə gəlib? Əvvəlki mərhələrdə başı qarışıqdır. Zəng eləyə bu sualı Şah İsmailin özündən soracaq. Alo. Eşidirsiniz məni? Bəli, eşidirəm. İsmail müəllimdə danışan. Bəli, mənəm. İsmail müəllim, olar sizdən sual verim. Olar. İsmail müəllim, siz neçə ildə hakimiyyətə gəlmisiniz? Hakimiyyətə mən uşaq vaxtı gəlmişəm. Onda uşaq olardım. Yadıma gəlməz neçənci il idi. Deyəm fikirləşim. Yox, yadıma gəlmir. Əgər bu sualın cavabını öyrənsən, mənə də xəbər edərsən. Oldu. Oldu İsmail müəllim, sağ olun. Sağ ol. Neyse, birinci sual kaldı. Geçek ikinci suala. Babək iştirak etdiyi döyüşlərdən neçə nəfəri qılıncdan keçirdib? Hələ ki baş qarışıqdır. Zəng eləyə Babəkin özündən soruşaq. Alo. Alo. Alo deyil. Babəkdir. Babək müəllim. Müəllim özün sağla. Sadəcə Babək. Babək, olar səndən bir dənə söz soruşum? Soruş. Babək, sən iştirak elədiyin döyüşlərdə neçə nəfəri qılıncdan keçirmisən? Düzünü desəm, mən statistika ilə maraqlanmıram. Heç saymamışam neçə nəfərdir. Amma sənin xətrinə belə qılıncıma sayğac quraşdıracağım. Hər qılıncdan keçirdiyim adamı qoy o saysın. Necə fikirdir? Yaxşı fikirdir. Yaxşı. Oldu Babək. Sağ ol. Uğurlu döyüşlər. Çox sağ ol, qardaş, çox sağ ol. İkinci sual da belə getdi.
Kese üçün sualam. Qazan xanın ən xoşladığı yemək hansıdır? Vaxt itirmədən zəng eləyə Qazan xanın özündən soruşaq. Alo. Alo. Bəli. Qazan xanda danışam. Bəli, Qazan xandır. Olar səbdən sual verim. Ver gəlsin. Sizin ən xoşladığınız yemək hansıdır? Mənim ən xoşladığım yemək yoxdur ki. Mənim ən xoşladığım yeməklər var, ola ki, qazan yeməkləridir. Ümumiyyətlə, qazana aid nə varsa, hamısı mənli idi. Hə, aydındır. Oldu, sağ ol. Sən də sağ ol. Uşaqlar, imtihan qutardı. Cavablarınızı gətirin, verin mənə. Nə oldu? Verə bildin imtihanı? Kəsildim. Nəyə görə? İmtihanda zəng elədim tarixi şəxsiyyətlərə. Sualları özlərindən soruşdum. Özləri bu suallara cavab verə bilmədilər. Mən də imtihanı verə bilmədim. Bəzi uşaqlar məhz məntiqsiz və mənasız suallara görə imtihanı verə bilmirlər. Və həmin suallar uşaqlarda təhsilə və elmə qarşı nifrət hissi oyadır. Necə deyərlər, uşaqlar bizim gələcəyimizdir.